Hər vaxtınız xeyir. Bugün sizinlə qış tədarükü olaraq göyəm turşusunun hazırlanmasını bölüşmək istəyirəm. Bir kiloluq banke üçün hardasa 700 qrama yaxın göyəm istifadə edirik. 600-700 qram. Bankalara əlavə edirik. Dəfnə yarpağı, 1-2 yarpaq, sarımsaq, qara dənə istiot, 1 budaq nanə, təzə nanə əlavə edirik. Aralara qoyaraq səpərək əlavə edirik ki, boşluqlar həm dolsun, həm də dadı gözəl olsun. Və göyəmləri əlavə etməyə davam edirik. Göyəmlərin iriliyinə xırdalığından asılı olaraq 1 kiloluq bankaya harca 700 qramdan artıq da göyəm gedə bilər. Yəni, bunu nəzərə alın. Gördüyünüz bu qayda ilə bankanı doldururuq və üzərinə 1 xörək qaşığı şəkər tozu və 1 xörək qaşığı duz əlavə edirik. Yodsuz duz olsa daha yaxşı olar. 3 xörək qaşığı da sirkə, üzüm sirkəsi və alma sirkəsi fərqi yoxdur. Əlavə edirik. Onu da üzərinə çaynikdən qaynar su əlavə edirik. Digər bankalara da yenə eyni qaydada davam etdiririk doldurmağa. Yenə də dəfnə yarpağı, nanə, göyəmləri yenə sırayla əlavə edirik. Çalışırıq ki, boşluq çox qalmasın, amma əzmirik də. Ona görə bu cür silkələyirik, aralar dolsun deyə. Eyni qaydada davam edirik, sarımsaqlar. İriliyindən asılı olaraq sarımsaqların iridirsə 2-3 diş bəs eləyər, xırdadırsa 4-5 diş əlavə etmək olar. Eyni qaydada duz, şəkər tozu əlavə edirik. Yenə də sirkə. Və qapaqları stilizə edirik. Qaynar su əlavə edirik bankalara, ağzına qədər, doldurana qədər. Tam axıra qədər qaynar su əlavə edirik və stilizə etdiyimiz qapaqlarla möhkəm bağlayırıq. Əgər burulan qapaqdırsa, bu cür bağlayırıq. Digər bankalardandırsa, yenə qapaq bağlayan aparatla bu cür möhkəm-möhkəm bağlayırıq. Belə bizim artıq turşularımız hazırdır. Mən bu videonu keçən il çəkmişdim, amma mövsümü keçdiyi üçün videonu paylaşmamışdım. Qismət indiyəymiş və mən qışda, deməli, yayda bağladığım bu bankaları qışda açdım və yenə də video çəkdim. Nəticəsini sizinlə bölüşmək üçün çox gözəl alınır. Xüsusilə də məclislərdə, qonaqlıqlarda, ad günlərində süfrəni həm rəngi ilə, həm dadı ilə çox gözəl bəzəyir. Mütləq siz də hazırlayın, videonu öz video listlərinizə yaddaşa əlavə edin. Mütləq yaxınlarınızla, rəfiqələrinizlə paylaşa bilərsiniz. Belə kanalıma abunə olun, abunə ol yazısının yanındakı zəng işarəsinə toxunaraq aktivləşdirin. Mən videolar yüklədiyim zaman sizə xəbərdarlıq gəlsin və videolarımdan agah olun. Və üstünü, təbii ki, bankalar təs çeviririk və üstünü dəsmalla örtürük. Bu da artıq qışda qonaqlarım üçün açdığım turşu bankamdır. Tez bir zamanda sizin üçün də çəkim dedim. Nəticəsini çox gözəl, çox ləzzətli, möhtəşəm bir turşu alınır. Mütləq siz də yoxlayın. Hələlik, yeni-yeni videolarda görüşmək ümidi ilə salamat qalın.